demək istəyirəm ki, ofisə sırlaşmasın baxıma. Buhalterini ürgənmədim özümə. Mən də bəli, bu kompüterdə işləş gərək gündür mənə şu an. Ürgənində bir yer var. Orada güzel var. Ürgənində bir yer var. Dərsə düşər, yaxşı, çünki bunu gəlir, çünki bayaq da gəlir, sonra da aytadı. Görəsən, yaxşı. Gələcəkdəyim olsunlar, indi şükür biznes, ətif olaraq, bənda, ət-teknik, ulaytırış, gizlinə gəyətirir. Ama həm ülkəsə indirdi, ət-teknikdə, şükür, ulu qılamıyor, həm atan, şular, izindən barışın, falan, ət bir gəyək işlərə qədər. Özüm mən deyəni bilməsəm, mən prosesi, həm mən balası, mən biləndən ki, katlanırdım, onun qamşıra katlanır, zor da bak, kalanışır, mənim gevədim kızı köpünü çıxəkəndə, çıxəkəndə zor əmvər. Yani Word'da Rejdizi, yaratış, dokumenti yaratışda kızıqlı oldu.